Salam, dəyərli izləyicilərim, mətbəximə xoş gəlmisiniz. Qış tədarükü davam edir. Növbəti paylaşımım qırmızı bibər salatıdır. Artıq qırmızı bibərin mövsümüdür və bağlamalara başlamaq olar. Bu salat doğrudan da çox ləzzətli və faydalı salatdır və hazırlaması da bir o qədər asandır. Sizlərə maraqlıdırsa, buyurun, videomu izləyin, sizlər də mənimlə bərabər hazırlayın. Videomu öz video listənizə mütləq əlavə edin, yəni yaddaşa atın. 6 kilo qırmızı bibər götürdüm, yaxşıca yudum, soba sinimə düzürəm. Bu cür, yəni 6 kilo bibəri 3 dəfəyə, yəni 3 siniyə yerləşdi. Və maksimum dərəcədə sobanı isidirəm öncədən, 250 dərəcədə və yerləşdirirəm bibərləri. Yaxşıca közlənirlər. Bunu ona görə edirik ki, həm bibərin özü bişir bu zaman, həm də qabıqları çox rahat bir şəkildə çıxır. Və arada bibərləri çeviririk ki, hər tərəfi yaxşıca közlənsin. Mangalda edə bilirsinizsə, şərait varsa, mangalda da közləyə bilərsiniz, dadı daha ləzzətli olur. Közlənmiş bibərləri dərin bir qaba yığıram və üzərini dəsmalla örtürəm. Bibərlərimiz soyuyur və soyuyan zaman bu cür örtdükdə nəm salır, qabıqları rahatca çıxır. Bax, beləcə. Bibərlərimizin qabıqlarını rahat bir şəkildə təmizləyirik, soyuyuruq. Sonra tumunu və saplağını çıxardırıq. Çalışırıq üzərində tumu qalmasın. Daha rahat olsun deyə doğrama taxtasının üzərinə üst-üstə yığıram hər təmizlədikcə hissə-hissə. Və bu üsulla doğrayacağımız vaxta qənaət etmiş oluruq. Deyil bir zamanda doğramış oluruq. Gördüyünüz kimi necə rahat bir şəkildə qabıqları soyulur. Əvvəldən saplağını çıxarıb közləyən zaman bibərin suyu itkiyə gedir. Ona görə də məsləhətlidir ki, saplaqlı bütöv şəkildə közləyək. Üst-üstə yığdığım bibərləri bu cür 4 gün şəkildə doğrayıram. Geniş bir qaba əlavə edirəm. Hamısını eyni qaydada doğrayıram. Üzərinə cəfəri, 2 dəstə cəfərinin ancaq yarpaq hissəsini yumuşam, yaxşıca suyunu çəkdirmişəm və xırda doğrayıb əlavə edirəm qırmızı bibərlərin üzərinə. 2 baş sarımsaq, haradasa bir 15-20 diş. Nazik bir şəkildə yumru-yumru doğrayıb, onları da əlavə edirəm. Demək, ümumi 1 stəkan yarım, yəni 300 ml yağ gedir. Əvvəlcə yarım stəkanını əlavə etdim. 100 ml sirkə, alma və ya üzüm fərq etməz əlavə edirik. Və demək, ümumi 2 xörək qaşığı duz tökürəm, amma əvvəlcə 1 xörək qaşığını tökürəm, necə ki, yağı bir qədər töküb, qarışdırıram. Baxıram, yağlığı nə dərəcədə olur, bibərlər canına nə dərəcədə çəkir. Ondan sonra yenidən qalan bir stəkanımızı da əlavə edirəm. Yaxşıca qarışdırıram, bir 15-20 dəqiqə qoyuram, dincəlir, duzu və yağı canına çəkir. Ondan sonra dadına baxıram, əgər duz azdırsa, yenidən əlavə edirəm. Mən cəmi 2 xörək qaşıq əlavə etdim. Siz zövqünüzə görə, ağız dadınıza görə artırıb azalda bilərsiniz. Salatımız dadı bir-birinə qarışdı, çünki 15-20 dəqiqə gözlətdik və əlavə edirik bankalara. Bankalar da təbii ki, təmiz bankalardır, amma əvvəldən steriliz etmək ehtiyac yoxdur. Çünki onsuz da biz qazanda, suyun içində bankalarımızı qaynadacaq. Demək, qazana yığırıq, su qaynamağa başlayandan sonra 20-25 dəqiqə qaynadırıq, götürürük. Təzə steril qapaqlarla da yaxşıca sıxırıq, bağlayırıq və salatımız hazırdır. Belə, hər kəsin xoş olsun, sizlər də mütləq hazırlayın, videomu like edin, rəy yazın, düşüncələriniz mənim üçün olduqca vacibdir və videonu yaddaşa atın, öz
video istənilsə, əlavə edin ki, itirməyəsiniz. Belə, videomun linkini öz sosial şəbəkələrinizdə, WhatsApp statuslarınızda bölüşsəniz öz yaxınlarınızda çox sevinərəm. Eyni gündə həm də pomidor turşusu bağladım, videosu kanalımda bir neçə il öncədən var. Sizlər üçün link qoyacağım, oradan daxil olub baxa bilərsiniz. Belə, yeni-yeni videolarda görüşmək ümidi ilə salamat qalın.